InvestSaaS investisiya şirkəti sizi salamlayır. Beynəlxalq valyuta birjalarında avronun dollara nisbətən məzənnəsi 1 dollar 15 sentə kimi ucuzlaşır və ümumilikdə 1 dollar 16 sentin altında qaldıqca 1 dollar 14 sentə kimi də ucuzlaşa biləcəyi proqnozlaşdırılır. Avropada İtaliya və İngiltərə ilə bağlı siyasi risklər mövcudluğu iqtisadiyyata mənfi təsir etməklə yanaşı avronu da təzyiq altında saxlayır. Türkiyə maliyyə bazarlarında lirənin qiyməti keçən həftə ərzində 6% kimi ucuzlaşır və keçən həftənin minimum səviyyəsini yuxarısa 6 lira 29 quruşa kimi də ucuzlaşa bilər. Əlvan metallar bazarlarında isə qızılın bir ünsü üzrə qiyməti 1200 dolların altında ticarət edilməkdədir və bu səviyyənin altında qalarsa 1190 dollara kimi dəyər itirə biləcəyi proqnozlaşdırılır. Əlavə məlumatlar üçün isə investsaaz.az/analiz saytından istifadə edə bilərsiniz. InvestSaaz investisiya şirkəti sizə yatırmanıza uğurlar arzulayır.